Axşamınız xeyir olsun, əziz bizim avto izləyiciləri. Bu gün sizlər üçün Changan Q05 avtomobili çıxarmışıq satışa. Avtomobilimizin ili 2025, mühərrik 1,5 litr plug-in hibriddir. Maşın ən full komplektasiyadır. Göründüyü kimi belə gözəl bir diskləri var. 360 kamerası, panoramik tavan, belə bir gözəl avtomobildir. Baxın, maşın bez kraskadır. Onu da qeyd edim ki, hazır kreditdədir maşın. Avtomobilin salonu ilə sizləri tanış eləyirəm. Belə bir gözəl avtomobilimizin salonu var. Probek cəmi 5500 kilometr yol gedib. Maşının taksi buraxılışı, kasko sığortası, taksi sığortası, hər bir şeyi var. Bu avtomobil kimə maraqlı olsa, səhifəmizdə qeyd olunan əlaqə nömrələrimizdən biri ilə əlaqə saxlasın. İlkin ödəniş 7500 manat, 34 ay 1328 manatdan inşallah ki təqdim olunur.